Hörmətli izləyicilər, Balakan bazarının yaxınlığında gördüyünüz bu həyət evi satılır. Yeni tikilən bir evdir. Torpağı deməli 3 sotdan ibarətdir. Geniş bir həyəti var. Yol tərəf hissəsi kubik hasardır, çütbarıdır. Yol qapısı salınıbdır. Gözəl bir yerdə yerləşir. Kupçalıdır. Evin, torpağın sənədləri tam qaydasındadır. Yerdən 3 pilləkən hündürlükdədir. İçi dolan bir evdir. Üst kəməri, kolonları hamısı yeri yerindədir. Küt barıdır barısı evin. Bura prixocasıdır. 4 otaqdan ibarətdir. Bir otaq buradadır. Buradan keçdik. Bura ikinci otağı. Prixocası da genişdir. Burada böyük bir otaqdır. İki yerə də bölmək olar. İki hissədən qapı yeri qoyulubdur. Bura sanitar qovşağıdır. Hamam yeridir. Möhkəm tikilən bir evdir. Burada növbəti otağı. Gördüyünüz bu yer satılır. Kupçalıdır, sənədləri tam qaydasındadır. Balakan bazarının tam yaxınlığında yerləşir. Qiyməti videonun altında qeyd olunacaq. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.